Cavanşir müəllimin bəstələrinə aid bir sujetimiz var. İzləyək. Təbii ki, bütün bəstələrinizi o bir sujetə sığışdırmaq mümkün deyil. Bacardığımız qədər izləyək. Hər bir mahnısıyla müasir Azərbaycan bəstəkarlıq tarixinə öz möhürünü vuran Cavanşir Quliyev. Azərbaycanın əməkdar incəsənət xadiminin adı gələndə ilk öncə düşüncələrdə bura vətəndir mahnısı təzələnir. Ustad sənətkar Akif İslamzadənin ifasından sonra bir çox müğənnilər bu mahnını öz repertuarlarına daxil edir. Xalq artisti Nasbəri Dostəliyeva əsərin orijinallığını qorumaqla bura vətəndir oxuyaraq mahnıya ikinci nəfəs verir. Bura vətəndir. Cavanşir Quliyevlə Nasbəri xanımın yaradıcı əməkdaşlığı uğurla davam edir və dinləyicilərə bir neçə mahnı təqdim olunur. Xalq artisti, şərəf ordenli sənətkar Flora Kərimova üçün yazdığı nəğmələr də Cavanşir Quliyeva bir başqa uğur bəxş edir. ...39 il bundan öncə Şəki Dövlət Dram Teatrında səhnələşdirilmiş... ...Evlərin Axşamları teatr tamaşasına bəstələdiyi... ...və canlı karifey Akif İslamzadə ilə xalq artisti Brilliant Dadaşovanın... ...duet olaraq ifa etdikləri Hər Şey Gözəldir Həyatda mahnısı... ...Cavanşir Quliyevin imzası olan gözəl əsərlərdən biridir. Hər şey gözəldir həyatda... ...sən bu gözəlliyi anla... Xalq artisti, Brilliant Dadaşova üçün yazdığı Sevəcəyəm əsəri isə dövrünün ən parlaq hiti kimi sevilir və sərhədlər aşır. Brilliant xanım məhz bu mahnı ilə qardaş Türkiyədə tanınmaq üçün ilk addımlarını atır. Sevəcəyəm, səni sevəcəyəm, səni mələyəm. Xalq artistinin repertuarında yer alan onlarla mahnının müəllifi də məhz Cavanşir müəllimdir. Xalq artisti Aygün Kazımovanın adı Cavanşir Quliyev üçün doğmadan da doğmadı. Aygün Kazımova üçün yazdığı şlyager bəstələr bugün də aktuallığını itirmir və sevərək dinlənir. Aygün mənim şah əsərimdir deyən bəstəkar xalq artistinin populyarlaşmasında birbaşa rol oynayıb. Qızım, incə qəlbin, qəm əskəri olmasın. Xalq artisti Zülfiyə Xanbabayevanın da milyonlar tərəfindən sevilməsində Cavanşir Quliyevin müstəsna xidmətləri var. Xanbabayeva üçün yazılan mahnıların hər biri ayrı-ayrılıqda sevilir və müğənniyə uğur ardınca uğur qazandırır. Cavanşir Quliyevin maraqla qarşılanan layihələrindən bir neçəsi sevilən aktrisa Sənubər İskəndərli ilə bağlıdır. Sənubər xanımın müğənnilik istedadını kəşf edən bəstəkar bir-birinin Cavanşir Quliyev həm də Azərbaycanın ilk hərbi marşının müəllifi kimi adını qəhrəmanlıq salnaməsinə yazdırıb. Bizə qələbə bəxş edən qüdrətli ordumuz məhz bu marşdan güc alaraq 44 günlük zəfər savaşında əsl mərdlik, cəsurluq nümunəsi sərgilədi. Kim
bizim alansında milyonlarla tamaşaçımız ayaq sağlaşılır. Bu sujeti izləmək və duyğulanmamaq mümkün deyil. Yəni, hansı nəğmə, sevdiyimiz nəğmə varsa... Vallahi kızım, ixtiyar mənim olsaydı bu Azərbaycan əskərinə, o mahnı üçün, o cavanlarımızın mahnına arxasıca gedib sücayət göstərmək üçün. İnşallah, inşallah. Demirəm, gələn il bu vaxta. Elə bu yaxınlarda Cavanşirə xalq artisti. İnşallah. Vallahi, hə, Cavanşir. De, bilirəm, başa düşürəm. Bax, bunda deyil, onda deyil. Hə, insanda yaradıcılıq qalır, nəyisə, nəyisə. Ancaq millətin də ürəyincə olardı. Əgər bir Allah qoysa, inşallah bir iki, üç aydan sonra Nanıçka, bax, bu məkan bizi yığıydı, səni qucaqlayıb, öpüb, xalq artisti adı ilə təbrik edib. Bugün də həm də Cavanşir müəllimin ad günüdür. Mən düşünürəm ki, Cavanşir müəllim bugünədək o qədər böyük hədiyələr görüb ki, amma ən böyük hədiyəmiz hər birimizin bundan sonraki doğum günlərimizdə də qələbəmizdir. Və doğma Qarabağımıza bizi qovuşduran əskərlərimiz, dövlətimiz var olsun. Və təbii ki, yenə də söyləyəcəyim, əskərlərimizdə uşaqdan böyüyə qədər hamımız o əskər marşını əzbər bilmişik hər zaman. Mən ötən gün Floru xanım Cavanşir müəllimi təqdim elədim. Dedim ki, sabah qonaqlarımız Floru xanım da Nasbəri xanım və Cavanşir müəllim Respublikan xalq artisti deyə elan elədim və bu mən bilmədim, səhv elədim, üzrlü sayısınlar, tamaşaçılar. Yəni, təbii ki, Forxamın arzularını qoşuldum, yenə də mən bu ötən gün söylədiyim fikirləri bir daha, belə deyək də, səhv olduğunu vurulamalıyam, çünki səhv elədim. Amma xalqın ürəyində böyük bir sevgi, böyük bir taxt quran, böyük bir bəstəkar haqqında bugün danışırıq.